Açıb bağlama. Və arada bir kənd yerinə gəlin də. Bu şəhərdə orada bilmirsən samovarın krantı hansı tərəfə açılır. Sabahınız xeyirli, uğurlu, ruzlu, bərəkətli olsun. Bizim dünəndən bayram hələ davam eləyir, qonaqlarımız var. Səhər-səhər samovar çayı. Hə, bağla, bağla. Bir dəqiqə. Muravinnik tortu ilə. Tortumu çəkmişdim, amma göstərməmişdim görünüşünü. Baxın. Çox dadlı, ləzzətli tortdur, çox. Tərifləmirəm, xeyir, təriflə. Olanı deyirəm, çox dadlıdır. Qovrulmuş qozla. Səhər-səhər kimin ürəyi tort istəyirsə, samavar çayı ilə buyurub qonağımız ola bilər. Zarafat edirik, gəlmə.